Günaydın dostlar. Hoş gördük hamını. Meyxəbər efirdədir. Necəsiz qardaşlar? Yaxşı ol. Yaxşısa? Mən yaxşıyam. Mehmanla var nə yox? Şükür Allah. Hər şey qaydasında, hər şey normada. Maşallah. Rüfət, səndə necədir vəziyyət? Məndə belə, belə yəni. Belə necə belə? Bax belə necə? Belə, bax belə hə. Belə. Ooo. Diyan, belə. Belə. Ha belə onda bu işçidir da. Ha, bu bu iş sözünü bilmirəm. Əla, bizim dindən deyəndə əladır bir fəqət. O sözü bilmirdim, o sözü. O sözü bilmirdim. Qardaşlar, eşq olsun hamıya. Sən necəsən? Mən? Sən doğrudan özün necəsən? O deyir, şeydə deyir, sən deyir necəsən, mən də eləyəm. Maşallahlar olsun. Olsun. Deyirsən, xallı kim olanda, qərəyəndə yallı kimi. Mən də yallı kimi, yaraşsam. Mən də yallı kimi. Deməli, gözəl xəbərlərimiz var. Başlayaq. Başlayaq. Ya Allah. Keçək mətləbə. Nə baş verir bu fani dünya? Fani dünya. Deməli, 26 yaşında bir qadın, Kristin adında, 22 də uşağı var. Sən nə danışsın? 4 yaşından başlayın. Alıb elə, başda alıb. Deməli, Kristin adlı bir qanım ilk dəfə 17 yaşında olanda ilk dəfə ana olub. Uşağın da, evladın da adını Victoria qoyub. Sonra... 7-si birdən olub. Necə olur 22 uşaq olmaqsa görə 7-7. Sonra deməli, həyat yoldaşı ilə belə deyək də, çimərlikdə tanış olub. Hələ də, onu görə də. Bundan sonra həyatı tamamilə deyişib. Cütlik, tezliklə böyük bir ailənin həyatını qurmağı hədəfləyiblər özlərinə ki, deməli, böyük bir dənə ailəmiz olacaq. Kristina əri ilə sürətlə böyük bir ailə qurmaq üçün surrogat anlaqlı bir işə üz tutublar. Surrogat yağın ki, bu uşaqları kimdənsə götürürlər. Yə, surrogat elə bir ki... Neysə düzədmək. Surrogat elə bir surrogat ana da, elə bir... Bunlar ata, ana budur. Surrogat da bir dənə qadın olur. Qadın olur. Dayə. Bunlar yerişib edirlər şeydə. Sağ ol. Bax, mən bunu bilmirdim. Çox sağ ol, əla. Ona görə də uşaqların çoxsu... Surrogatçılıqdır. Uşaqların çoxsu eyni yaşdadır. Hə, bəlkə ona görədir. Uşaqların çoxsu eyni yaşdadır. Hal-hazırda 26 yaşlı Kristina yarı türkdür. Yarı... Yarı sən, yarı mən boyunum. Yarı rusdur. Gürcistanda yaşayır. Yarısını hörmət edir. Evlatlar... Türk tərəfindən... Evlatlar da ki, deməli, evlatların da adları Victoria, Mustafa, Məryəm, Ayrin, Alisa, Həsən. Deməli, bu türk tərəfi də olduğuna görə. Hə, ikisində olub. Burada müsəlman adları da var. Siloja, Məryəm. Yoldaşın 56 yaşı var və milyonerdir yoldaşı. Deməli, bu uşaqları saxlamaq üçün tək yox. Dayəsi var, köməkçilər var ki, bu uşaqları saxlayırlar. Bunlar yaxın məqsəd qoyublarsa, bir 51-ə çatdırarlar uşaqları bu tezliyinə. Bunların bir alt günü zadılanda bunlara qonaq lazım olmaz, hə? Bunlar ələm üçün 22 nəfər, bunlar 2 nəfər, 3 nəfər, 20 nəfər. Banket, bütün günün banketdir. Abiyyət üçün banketdir bunlar. Bunlarda dilxorçuluq söhbəti yoxdur. Heç olmaz o 22-dən 10-un nastrenəsi var. 12-si dilxor olsa, 10-un nastrenəsi. İnsan təsəvvə 22 uşaq da evlənir, bir 32-dən uşaq da olur. Bunlar ölkən başlar. Təsəvvə qətisəyin, bu kişi evə gəlir, bu neçədən ayaqqabı görür? Qapıdan içəri girəndə. Sayır əhqabları. Əhqabları sayır. Qız əhqabısı, oğlan əhqabısı. Burası, bunlar... Sayan quludur saymayan. Yox, bunların bazarıqları maraqlıdır. Bunların bazarıqları maraqlıdır. Ki, səhər səhər səhər. Abiyyət üçün banket. Alıb bir pul məsələsi. Abiyyət qoyub banketdir bütün gün. Neynəsin, toy yoxdur, bir şey yoxdur. Neynəsin, oturub bankıma. 22 uşaq bir sənə deməkdir. Sən bir dənə təsəvvüs Hər əsinə bir dənə laylaydır. Yaxın bunlar Guinness-dən rekorda düşmək istəyirlər. Arabada əl qatıblar. Ya da bu arabadın fikri odur ki, bu kişini müfrüs eləsin. İkisindən biridir. Amma uşaqla eləməsin də. Uşaqla olmaz. Hədən uşaqlar sabah evləndirmək var. Allah xoşbəxt eləsin. Amin. Allah xoşbəxt eləsin. O günəsin 42 olsun. Mən 42 olsun. Mən də 62. Rüfət məhəm, sizdə orada nə var? Rusiya. Mismar sanksiyaları. Litva təmsilçisi Avropa Birliyini Rusiyaya təzyiqə artırmaq üçün, iqtisadi çökdürmək üçün yeni sanksiya paketi təqdim edib. Təqdimə əsasən diqqət mismara yönləndir. Bundan başqa Rusiyaya toxuma simləri, dəmir iynə düymələr, toxusuz isidici radiatorların satışına da qadağa qoyması təklif aiddir. Litva mismarla Rusiyaya hansı zərbən vuracağı
həm maraqlı, həm gülünüz görünür. Güvər mənə bax, bu deyir ki, sənə mismar satmayacaq. Mismar satmayacaq. Mismar mənə onu baykot eləmək istəyir. Yox, satma qınan. Rusiyada o qədər zavod var ki, özləri düzəldəcəklər, hə, mismar? Yağın bugünə qədər oradan aldılar, amma ki, mismar deyəndə ki... Onda Polşada deyər ki, mən çəkic satmıram sənə. Ən tez, ən tez, istehsalsın, istehsalsın, ən tez başa gələn şey, hələ məncə mismar olar. Bir dənə o şiləpasını bitişdirməkdir belə. Deyəsən işləmi sana, deyəsən işləmi sana. Kardeşim kızım, mismarsız, mismarsız. Bir de kulaklarımı mıxlayaram sən, onlar da Rusiya yarını var. Bence aşsız ol, sən düz deyirsən, kulaklarımı mıxlayaram sən. Mismar olmayacaq, düzü və çətin işlər olacaq, amma ki, Rus deyir, Robo'da Rusiya tapacaq, mismarın da bəzən başqa. Mismardan başqa neyinə məsələn belə deyirlər, sanksiya eləyə bilərlər ki? Atvorka ilə. Sancam. Atvorka ilə. Atvorka ilə. Mismar da olmasa, atvorka da olmasa da qalır kəlbətin. Ən gözəli araqdır. Rusiyaya araq sanksiyası elə günə yıxdım da bilmək. Yox, o özü istehsal edir o. Rusiya dünyaya araq özü verir. Rus araqı. Onları mismarla işlənəmək olmaz. Və neynəmək olar? Mismarla ancaq neynəmək olar başqa? Litva bu, Litva bu şeydir. Neməstər? Mıx davası edir. Bu, Pribaltika. Baltikada, hə. Ədə, Pribaltika, Litva, Latviya, Vilnius, Estonya. Yox, bunlar neməsdirlər, bir çıxılsın, neməs gedirlər. Bunlar neməslərdirlər. Yox, yox. Səhv eləmirəm. Yox, bir səncə... Neməslərə yaxındırlar. Hələ, hələ, bir şey... Neməs var da, eyni belə bir nəsildirlər. Onların bir milləti var, yadından çıxılır. Onlar neməs deyirlər, amma... Yox, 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 Litva, Estonya. Rusiyadır da, mənim qarşım. Litva, Latviya, Estonya. Biz o müharibə vaxtı oranı... Pribaltika ölkəni. Salmışdıq özümüzə, sonra gəndə müstəqil oldular, getdilər. Ayrıldılar bizdən, nə danışsın. Birinci onlar ayrıldı, sonra Azərbaycan ayrıldı. Hə, qəni əlbəttə ki, birinci onlar ayrıldı. Müstəqilliyi var. Müstəqilliyi, sonra Azərbaycan. Allah desək, bizi də xoşdam, sevmirlər, səhv eləmirəm. Siz bilmirəm, mən sevirlər. Bunlar özlərindən başqa, heç kim sevmirlər. O üçdən ölkə bir-birinin arasında, deyəsən, ən varlı bunların Litvadır. Litva, Britva. Bunların üstünlüyü şeydə dəniz sahilindədir. O, Baltik dənizin sahilindədir. Amma çox sərqəli şəhərdir. Çox belə qanun qaydalı şəhərdir. Deməli, bizim Nazilə Səfərlini tanıyırsınız. Bəli. Deməli, Nazilə xanım, bugün mənim hətta video baxdım. Salamlayıram. Deməli, gəlib evə. İşdən gəlib, indi hardan gəlib, bazardan gəlib, yorğun gəlib, yatıb. Durub ayağa, görüb ki, balışın üstündə bir dənə balaza sıçan ölüb. Ayda. Bu da deyir ki, görəsən, mənim başımın ağırlığımı sən öldürdü. Yoxsa sən fikirdən öldün, də bilmirəm də. Bəlkə, o duxun iyindən ölüb. Bəlkə xarakir eləyib özünü öldürüb. Yox, deyir ki, bəlkə deyir, bir ləyəndir əncir qurusu yemizən, toxluqdan ölmüzən, bəlkə də yoxluqdan. Amma sıçan orada idi, Nazilə xanım da belə deyir, görəcəsə belə deyir, can, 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 mən dilini bunu necə götürəcəyəm. O Nazilə xanımın gözəlliyinə baxıb, ürəyə partiyib ölüb. Mən sənə sözləyəm. Ola bilər. O da ola bilər. O da ola bilər. Yaz Nazilə xanım şeylərlə. Amma ev sıçanı idi. Balaca bir də ev sıçanı idi. Ev sıçanı idi. Hə, ev sıçanı çıxan. Ev sıçanı da olur. Gəl ölməz. Nüç olmur burada sıçanlar olur. Ala balaca sıçandır da belə də. Bir va sıç oğlu. Xamyak. Bir va sıç oğlu belə. Bir va tirp oğlu belə. O nə? Tirpoğlu. Bu tirpoğlu. Tirpoğlu nədir? Valla tirpoğlu da siz oğlunun elə bir... Elə bir üç dənə tirpoğlu. A babası. Kənd eləndə tirpoğlu yökəsinə deyilir. Tirpoğlu yökələrinə deyilir də biz. Soğulu, hə? Pişik boydadır. Hamza siz oğludur, amma tirpoğlu kənd ləhçəsində yökələrinə deyilir. Laf yökələri. Yəni pişik boydadır. Hə, bir sənə boydadır. Vuruşur onlar pişiklərinə. Çetverpoğlu. Nəzər ki, Troikadan keçirsən dörd deyə də. Bir də var, böylə var, köpoğlu. Vay, və təsəvvür sən durursan yuxudan qalsın. Lan, böylə köpoğlu. Bəlkə də sıçan bilsən niyə ölür. Gəlib, bilməyib də bu Nazilə xanımın evidir də. Gəlib, görüb ki, bu aparıcıdır. Deyib, mən biabır olmaqdansa. Lut ki, ölüm. İntihar eləyərəm. Qoy ölüm. Qoy mən ölüm. Ölüm yerə gedir. Deyib, mən qoy ölüm. O da bilən Nazilə xanım da, maşallah, məclislərdə görüşəndə həmişə qəşən ətirlər bu üstünə. Ola bilər, bu dəfə elə bir ətir olub ki, o Pakistanlarına zıdan. Tripoğlu'nun bir dənə qardaşı var, Tirikoğlu. Yapışı mı Tripoğlu'dan? Q
Kars şəhərində, Türkiyənin Kars şəhərində bir dənə Qasımcan adlı bir nəfər. Qasımcan adlı bir nəfər. Milliyyətin dəqiqini türk də olublar Qasımcan. Qasımcan adlı bir nəfər ancaq 48 ilini keçirib gülməklə. Mən o videonu görmüşəm. Ancaq gülür də bu adamla, toyda gülür, yasda gülür, nə bilim nə gülür, özünü saxlayamır, bu adam gülür. Hətta bu, öz atasının cənazəsinin üstündə gülüb, yasda gülüb, deyə cəmağa baxın, gör, sən nəyə gülürsən, orada gülüb. Harada qəldi gülür də bu adam özünü yığıb-yığışlanmır, hətta bu əskərliyi də olub, əskərliyi olub. Əskərlidə komandiri bunu gülmənin üstündə buna töhmət verib, deyib, bir də gülsən, səni döyəcəm. Gör ki, bu gəndə gülür, döyüb bunu, döyə-döyə o gəndə gülüb. Yəni, bu onu döyür, bu gəndə gülür. Təsəvvə edəsən, bu gülür, gülür, gülür. Axırda komandir deyib ki, bu baş işləmir də, daha iş olmayıb ona. Belə qoy, gülə-gülə. Komandirin də baş işləmir. Hə, deyib, oldu davay, gülə-gülə. Görürsən ki, bu gülür də. Ağlamır ki. Yəqin hansısa damar var, yəqin o. Çünki mən baxmışam o videoya. Bunu arvadına deyirlər ki, bəs necə yaşayırsa, necə yaşayırsa. Deyir, əla deyir. Ancaq gülə-gülə yaşayır. Vallahi gözəl ola bilər. Amma indi bir də məsələ var. Arvad bunun deməyinə baxmıyor. Görəsən, bu qaynanasının yasında gülə biləcək. Yəni, o arada güləcək bilmirəm, amma o gülmənin səbəbi olmalıdır. Bu niyə gülür? Ya vəziyyəti yaxşıdır gülür. Ay, yox, hər şey gülür. Ya ola bilər ki, evdə keçini şəkildə başqa şey bitir, vurur onu, gülür elə bütün günü. Ay, mən o gün videosunu gördüm. Mənim qabağıma çıxdı, harada 3-4 gün bundan qabaq, TikTokda çıxdı. İnanasan ki, adam sözü deyir, gülür. O gülür, adamı da gülmək tutur. O güldüysə, sən də gülürsən. Mehriban gülmək var. Həyəb nə deyir? Məsəlsin, deyir ki, mən başımı da çox çəkib də bundan da. Adı çəkib. Çəkib deyirsə, gülər. Deyir belə elə, məsəlsin, mənə deyir, əskərliyidə deyir, dedilər ki, gülmək ilə. Mən güldüm, hey, başlayıb gülmək. Bəzi sırtı uşaqlar var. İdalizan deyir, mənə dedilər ki, gülmək olmaz sənə. Mən bax, hey, gülür, didiycan gülür. Qasımcan, sən gülə-gülə, qardaşım. Qasımcan, bəsdir güldüm, Qasımcan. Ay, neyinə sürməsin? Ağlaya bilmirdi, onun damarı var da. Həyata elə gülmək nə keçir? Mən bir yerdə oxumayacam ki, ağlamaq da insana xeyirdir. Ağlayanda... Ağlayanda heç kim pul istəmir adamı. Borç istəmirlər, ha? Amma ağlamaq da bir şeydir. Çox xeyirdir. Ağlamaq da bir şeydir. Ağlamamaq da bir şeydir. Ağlamaq da bir şeydir. Adam qara günə qalır. Ortasında bir şey, mərhələ tutmur, saxlayır. Amma da gülməkdən gözəl şey yoxdur. Qasımcan sağ olsun. Gülə-gülə insan çox yaşayır. Qasımcana mən məsləhət görəm, belə gülsün həmişə. Gülə-gülə, Qasımcan. Hə, bir xəbərimiz də var. Dünya şöhrətli Elon Musk qardaş. Elon Musk. Elon Musk, hə. Elon Musk qardaş. Elon Musk. Tesla-nın yaradçısı. Hə, gör nə istehsal edib özünə. Qadın istehsal edib. Yəni, bu qadın robot. Robot qadın istehsal edib özünə. Yəni, sən bu qadınla gələcəkdə evlənə də bilərsən. Neçədir? Yəni... Neçədir ama, hələ bilmələr. Amma qadın istəyirsən, qadına evlənə bilərsən. Yəni qadın da, bir qadın kimi, sən ondan, o robotdan istifadə edə bilərsən. Hə, mən işitmişəm onu. Gör, sən dünyanın hansı yeridir. Deyil, noyabrda satışa çıxardacaqlar. Noyabr, 4 dənə məzuniyyət. 4 dənə? Neynisə 4 dənəni? Baxma da, hərisi bir iş görəldi. Mənim bu yıl boşayanda biri qaldı. Mənim müsəlman 4 dənə arvad almalıdır. Mənim radikulitim var, radikulitim. Biri oxalayacaq sənə, biri deyim. Ay Allah, gör dünyanın hansı yeridir. Birazdan... Mən Piko bizdən geri dükkanı deyir ki, axşanız qədər, bəlkə sizdə qadın ola. O da deyir ki, nə qadın? Biraz hündür bu. Görəsən, bu deyinməklər zatları salıblar ora, onun içinə, hamısı var. Qadın alır da. Bud, bud. Bu deyinməklər zatları var. Harada idun? Bu vaxta qədər harada idun? Meyxana deyirdim. Bundan sonra deyincəyən arvadlar bəzi özdən yığışdırar zatı. Mən boşu qeyb robot alacaq. Robot alacaq. Robot alacaq. Robot adına qoşdun, onu deyirlər. Kimdən yazırsan, robotla? Robot mənsəyir. Rüfət indi evə gəlir də, harada idun? Rüfət deyir ki... Məliyə qız gəldi andı, robot gəldi andı. Düş gedək, çay çəkdi. Min dənə elə robot ola, min dənə elə qadın yaradalar. Əsr qadın hisslərini, əsr qadın səmiyyətini ona vermək olmaz ki. O ruhdur, ruhu ona verə bilməyəcək.
Ya indi bu düşmərlə qutar sonra. O pişirəcək. Pişirəcək düşmərlə. O robot o elə şeylər eləyəcək, amma o səmimi qadın. Zorat qutab istəyirəm bu gün. O verəcəksən. Eləyəcək. Eləyəcək, eləməsən. Zorata yaxında axı. Gələcək ki, mən Zorat qutab istəyirəm. Mehman, mən sözünə razıyam. Atalar deyir, daldan atlandır topla deyir. İndi bu robotun arasında deyir. O robotun topuğu var. Kızın dövmeye dizinde. Kızın salladı. Atladı kızın dövmeye dizinde. Robotu dövme. Ben bak. Bu robotun kişilere de tısa bir yabırtılı oldu. Onda birbirlerine ne bilersinler. Biz yattan çıkacağız. Elon Musk zaten. Bu haradan da Elon Musk. Haraldı. Hansı bir yüzden? Bu robotu araç eləyirik, toka takırıq ki, gecə takacaq. Səhət qazı qutarda işləyən öldü. Səhət qazı qutarsa nə olur? Sonra çay gətirir, yolda qaldı mənə. Ay, gəl, əvv. Yox, yox. Sən robot sən yemək gətirir, qonaqlar gəl, robot sən yemək gətirir, yolda səhət qazı qutarda qaldı mənə. Hal-hazırda qiyməti 3150 dollardır. 2 dənə götür. Bir yarım. Mən bir dənə böyük, bir dənə balaca. Mən pul çoxdur. Demirsən ki, saat 6-da mədrusdur, rayonu toyu geysəm, saat 6-ın yarısı zərət qasım qutarır. Durumlu sana ne edilsin? Durumlu sanki robot yok. Turuzmak seni de böyle zayet göster. El böyle kal. Yakınlaşıp turuzmak el böyle zayet göster. Ayak. Kaçın böyle diyeceksin. Durun diyeceksin ki kaçın. Ne hareket edin. Kaçın bakır böyle zayet göster. Tesevvübe getirirsen ki, tesevvübe getirirsen ki, robotun program pozulup dögür seni. Salır debinin altına seni. Yok ya. Kimse buna sen. Sən xəbərin olmayıb, kimsə buna şey qoyub, proqramı qoyub, sən də yatmırsan. Beyni çözür, qarışıb orada. Hazırsan. Ondan sonra... Ondan üçün ki, özəmin üçün gizlətmək olmayacaq, SMS-i azad ondan gizlətmək. Hər şey tutacaq. Allah bütün doğrudan yaxşı robotdan zansa. Sən robot ana olacaq. Da oradan mı ana olabiləcək? Demon nəb robot doğacaq, nə doğur o? Gənəl gedimsən, dinə 3 kilo dəmir götürür. Etallon. Təbrik eləyəm. Təbrik eləyəm sən. Sən 3 kilo dəmir. Rəndən olub. Yox, deyirsən ki, gələk gedimsən. Təbrik eləyəm, 8 də olub. 8-in atası olmuşsun. Ay, Allah xeyir. Allah xeyir olası. Assalamu aleyküm. Mən robot var, deyə filan robot var. Ərimərəm. Deyir ki, hə, hə, gəl, gəl, gəl. Bu kum əşyalarını götür, apar. Girmişsən, deyir ki, sən mikrofonun peçin olur. Mikrofonun konu olur sən, bu da. Qəşək. Ayda. Bir tane mikrofonla bir tane kafe var ki bir tane mikser. Ama en yakışı bir sen neydi? Seher deyir altıda durgusun ben altın yakışı. Zerret kası tutarım. Bir tane de bir motor düşür. Tam olmuyor. Bilmiyorum o neydi. 3 aylık olup. Atasıyla mübahisə etdiyindən sonra sən buna bax. 8 yaşlı qız onu satışa çıxarır. Atasını. Atasını. Gəmbirləndi kimi. Uşaq atasını. Valideynləri ilə fikir ayrılığı olan uşaqlar yalandan ağlaya, öskürə və inciyə bilərlər. Amma 8 yaşlı uşaq ilə mübahisə edən bu Hindistan sakini qızının başqa yola getdiyini görüb təəccüblənib. Qız giriş qapısına atasını 200 min rupiyə 2400-ə satmaq istədiyini bildirən bildiriş yapışdırıb. Uşağın bu hərəkəti sosial şəbəkədə kəskin reaksiyaya səbəb olub. Sağ olun. Əsıl, kəskin, bax. Gözəl ailədirlər. İndi, yəqə, bir nə... Satdın atı o, hə? Bir çox uşaqlar pis atalarına 20 dolları da satmağa razıdır. Yox, eyni. Bir nə mənim maraqlı nədir? Bir nə maraqlı nədir? İndi baxıblar ki, 8 yaşında uşaq yazıb, yazıb ki... Sosial şəbəkələrdə bu şeyə səbəb olub. Adı nəyə səbəb olub deyir? Kəskin reaksiya. 8 yaşlı uşaq. Biz zarafatlaşıblar da. Hədə yox, 8 yaşlı uşaq. Zarafatiyanı kəskin. Nə kəskin reaksiya? Mırtlaşıblar oyna. 8 yaşı var. Satsın da, nə olsun? Sat. Təsəvvübə gətirirsən. Sat, sənə alarsın da. Atamı satıram. Atadır da. Atamı satıram. Neçəyə satsın atamı? Neçəyə yazıblar orada? Olmasın bir dənə ata. 2400 dollara.
Hani ondan sonra bir daha 07 alaram. Ondan sonra bir daha işin 07. Yağın ata ile atadı ki, o pula satılasa atadı. Uşağı da satır onu ki. Canı kurtarsın. Təsəvvür edin, sen atamı satıram. Belki de robot. Ne bazar atom? Robottur bunun atası belki. Ha, ne robot? Baha satardı. 3.000 euro. Bir neyse pazaran atan 3 satsın. Bunu atasa istedim pazar mı? Satır mı? Hindistan'da ucuzluğu da. Hindistan'da iki tane de bunlar ucuzluğu da. Hapta boy atada. Deyirəm ki, Hindistan'da iney müqəddəsdir, ata müqəddəs deyil. Ha, orada satırlar. Ata satırlar. Ata vurduk. İneyi heç eləyə bilmirlər. Hindistan'da iney alır eləyəsən, azığa. Bizə demirlər, dayı canı, əmi canı, ona deyilər iney canı. Hindistan'da. Dördüncü camışı. Dördüncü camışı. İneyin boynuzundan da olsun. İneyin boynuzundan da olsun, mən avs yoxdardı. Ama ben bir dən, ben bir dənsin qoymuşam. Gör bizdə, az qızanda ineyiz o da adı qoymurlar. Mənim əmim camışı vardı. Adın Xumar qoymuşdur. Doğru da. Yağın inək qayıqda olmur. Çağırır da Xumar bu da vurur. Oxumurdu. Oxuyar, baxma. Yağın inək qayıqda olmur. Çağırın da sifəti böyle müqəddəs olur axı. Xumarlı olur, xumarlı olur. Qayıqda olur. Necə deyəmişdi? Camışının sifəti böyle. Camışa qoymuşdular. Adım elə bilir ki, indi oturub ağlayacaq. Ancaq o camışın... O qədər hörməti var idi. Kim cildi? Əmi cildi? O camışın... Mən agresivliyini görmüşəm. Nə vaxt balasını dalayacaq qasanda. Mən... Bala elə bil... Elə bir kö... Üzür istəyirəm. 500 metr saat belə aralığa var idi. Mən bu... Elə bir ana buradadır. Bala da elə bir kəndin bu tərəfində... Görünürlər də elə bir dağlıqdır belə, dərədir belə. O, demək, ana balanı itirib, axtarır. Bu, bir dənə xoy verdi, bala da oradan xoy verdi. İndi bu, ana balaya tərəf necə qaçır? Yolda da kollar, zatlar, belə aqradan, ağacdan zatlar. Hamısını dağda getdi. Doğrudan. Allahım olsun. Baladır da. Əmigil oturub yiyib içirlər. Şey de oradadır. Xumar edir o. Bunlar özəl xumarlaşıb. Baxıblar ki, bunu da gözlərə xəyat. Sən başqa xumarsan. Sən camış görmürsən yaxından. Hə, Kürdəmirdə görmüşəm. Yox, belə. Evet, dediniz avurdasın. Yox, camış. Kim görmüyor mu az avuca? Yox, belə uzaqda mənə yaxından görmüşəm. Camışın içində olur. Camış belə üzdən baxanda, bir dənə belə yazıq sifəti var belə. Yazıq lan vursun. Yox, adam deyir ki, indi biraz 10 dəqiqədə baxsam, 30 manat pul istəyəcək. Yaxşı fikir, yaxşı qərar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Rəhman tapıb dur sözünü işlədib, o həm örgənib, həm də örgədib, gör texnika nə qədər inkişaf edib. Hətta adı robota yar deyiblər. Hətta adı robota yar deyiblər. Yaxşı fikir, yaxşı... Mənim sözüm ürəkbizə ox olar. Kim mən istəmir, mənəsin yox olar. Uşaqlı evdə ruzu da çox olar. Bunu o vaxtı atalar deyiblər. Bunu o vaxtı atalar deyiblər. Fikir, yaxşı qərar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Mən düşünmüşəm bu yerə gələ-gələ, süzlə sevinç kədərimi bölə-bölə. Qasımcan həyatını yaşayıb gülə-gülə. Gülə-gülə ancaq yeri var deyiblər. Gülə-gülə ancaq yeri var deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Nəysə mənim işim problem gedir. Nəysə mənim işim problem gedir. Bu nə deyənə qəm qayıdır, qəm gedir. Bilsən, nöş indilərdən zəhləm gedir, onlar inə gəpər vərdigar deyirlər. Onlar inə gəpər vərdigar deyirlər. Yaxşı fikir, yaxşı qərar deyirlər. Sən dedi gün, bax, bu mövzuda vardı, amma burada başqa duyğu da vardı. Atasını satan hindu da vardı, nə qədə verirsən qanarar deyiblər. Nə qədə verirsən qanarar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Bir qadın var, yaman səsi, sorağı var. Qadın var, yaman səsi, sorağı var. 26 yaşda nəyə marağı var?
bu yaşdan artıq 10-22 uşağı var. Bu yaşda 10-22 uşağı var. Bizdə hələ kəsə xətəkar deyirlər. Bizdə hələ kəsə xətəkar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Tutmasın heç birini azar deyiblər. Yaxşı fikir, yaxşı qərar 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 deyirlər. Şairlər sənətdə dad qoyurlar. Şairlər sənətdə dad qoyurlar. Yaxşı elm, yaxşı savad qoyurlar. Yaxşı elm, yaxşı savad qoyurlar. Bizim kənddə hər şeyə ad qoyurlar. Məsələn, Camşın adına xumar deyirlər. Məsələn, Camşın adına xumar deyirlər. Yaxşı fikir, yaxşı qərar deyirlər. Kənddə gedib əcəb yiyərdin yuxa. Orda həmşə ası da qatardın toxa, orda həmşə ası da qatardın çoxa. Qorxuram ki, o robot arvat doğa, həmin roddoma xosta var deyiblər. Həmin roddoma xosta var deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Yaxşı fikir, yaxşı qərar deyiblər. Əzizlərim, bizdən ayrılmırıq, hal-hazırda reklamlar. Reklamlardan sonra sizinlə hələ... Söhbətlər var. Söhbətlər var. Sabun yiyənlər zatlar var. Nə arası? O qabağa gedər. Reklamlardan gəldik, əzizlərim. Deməli, bir dənə xəbərimiz var. Deməli, 1952-ci ildən təmizlik məhsulları ilə istehsal edən Çinin Hongqinwei şirkəti... Əslində, ona da azıcınızı 10 gün verdi. Çinin Hongqinwei şirkətinin müdiri onları... Çamaşır sabununun tamamilə təbii olduğunu sübut edir. Kişi sabunun şirə, süt, inək və qoyun yağlarından hazırlandığını bildirir. Və hamını inansın deyənə personalın gözü qarşısında sabundan bir dənə çişdən vurur, udur. Nə danışsın? Valla, burası sonra başlayır köpüklənmək. Ağzı köpükləri, bəs elə olsun, sabun yada bilmiz, hə? Axı köpüklənci. Və indi sağdır, sağdır, ondan sonra bilmirəm. Amma başını qabağa getməlidir. Amma bu indi dünənəcəm bədənini yurdu, indi çalabını yurdu da sabunla. Məncə o sabun yada məsini qabağa getməlidir, amma ki, nəsə dala getdi bu. Rüfə, sən nə deyirsən bu sabun yeməyə? Sabun... Təmizlik də. Əslində təmizlik işidir. Kimsə təmiz adam. Cəmat üzdən çimir bu içərdən. Bu ola bilər ki, daxilin. Bu ola bilər ki, daxilin təmizləyir. Mən ona bir dənə məsləhət görəm, bir dənə kisə uçsun. İçərin təmizləyir. Daxilin təmizləyir. Bu, indi cəmaat inansın, yəni götürür sabundan bir dənə kişidən vurur, budur be, təsəvvüfə gətirirsən. Amma bazarı geçsin. Amma azarı gedir, bu. Sabun yiyən. Amma belə Çində nə qəldi yiyirlər də qardaşım. İlan qurbağa yiyən, yeməkdən də sabun yemək yaxşı. Böcək yeməkdən də sabun yemək yaxşı. Hə. İspan alimləri ölməyən meduzan DNT-sini insana uyğunlaşdırıb ölümsüzlüyü icad etmək istəyirlər. Belə ki, bu meduzanı qəsdən kimsə öldürməsə, öz əzəli ilə ölmür. Ola bilməz elə bir şey. İspan alimlərinə demək istəyirəm ki, ağlınızı başınıza yığın. Gedin, atınızı çapın. İnsan da əgər hansı orqana zədələnməsə, xəstələnməsə, insan da ölmür. Anda müəyyən bir müddətdən sonra, 900 ildən, 1000 ildən sonra ölə bilər. Hər bir şey ölür. Çünki hər bir canlı olan bir şey ölməlidir. Hətta ağac da qışda ölür, yazda dirilir. Amma onun da bir müddət vaxtı var ki, əbədi ölsün. Necə meduza ölmür? Meduza da ölməlidir. Onu da insana yerləşdirən adamın, alimin özü də öləcək. Söhbət ölür, söhbət ölür. Söhbət ölür, söhbət ölür. Nastrenim öldü deyəsən. Mən nastrenim öldü, bu nə də? Mənə bax, dedi, birdən ölmədi. O şey nədir, dedi, birdən pişirmədi. Yox, yox, birdən pişirmədi. Yəni, pişirəcək də. Yox, birdən pişirmədi. Onda deyək, gəl, ha, gəl. Yəni, o... İndi birdən olmadı, elə oldu belə. Onda necə olacaq? O eşqə düşənlər çox olub.
Hə? İskender dilili suyu axtarıb. Nə bilim, biri yedib. Ona qalanda Çingizxan da dünyanı axtarırdı ki, ölümsüzlüyü tapsın. Hindi zamanı değişir de, robotlarla evlenen vaxtlarımızdır. Bundan sonra Meduza neynəsin bunu? Yağın bizi de robotlaşdıracaqlar da birazdan. Yani biz belə çıxır ki... Biz o vaxta qalmarıq, amma ki... Onu bilirəm ki, deyirlər ki, bir neçə 2050-ci ildə zatda elə dərmanına ixtira olunacaq ki, insan bir 150 zadı yaşayacaq rahat. 150 yaşamağa neyi lazım diye. Mən bak, sen deysen 150 il yaşayacaklar. Ya ne deyim? Bir de arvad var diye 300 il yaşayır diye. Dem getirdiler, çektiler edilir. Ha? Karga kimi. Aysa, onu çekin. Böyle diyeydi, onun 300 il yaşı vardı. O olan da belki de Ezrail balaca uşaq sat oğlum. Ezrail'in yadından çıkıp bunu öldürmür. Abraha'yı eləyir, öldürmürüm onu. Ona kimse zamrı deyip ilişim kalıp. Ha, 300 il. 300 il yaşamaq ola. Burada ödənişli qaynana. Bu, o nədir? Burada bir qaynana var. Deməli, nədir? Pullu qaynana. Doğum evinə təcili gedən qadın ərindən xahiş edir ki, bu... Ərinə deyir ki? Sən qurban, bir də mama göndə, gəlsin bizə. Bəs gəlsin bizdə evdə qalsın da evə nəzarət eləsin. Hə, itin, pişin, yeməyin versin, belə deyək. Amma da gəlir qəşəncənə. Ərin maması da belə qəşəncəndə gəlir. Gör evdə biraz dağınıq zadı var da. Evi yığışdırır. Nə bilim soyuducunu, yeri zadı süpürür, nə bilim silir. Nə bilim itə yemək verir, zadı oyan bu yan. Götürür soyuducu. Çörək verən adam. Çörəkçinin üstünə yazır ki, yəni qarısı da bu xidmətlərin saati 25 dollardan. Sizin mənə 400 dollar borcumuz var. Vurur xalatennikin üstünə çıxır gedir. Bu, lazımdır mənə bu. Danca onu, daha 200 zədə eləyəm. Deməli, deyib ki, yazıq ki, 200 dolar elə təmizlik məhsullarına pul vermişəm. Evvizə, şivvizə. 200 dolar, düz deyib. 200 dolar xərcləyib təmizlik məhsullarına. 200 də bələnsinə zəhmət atmışsınız. Gör nömrəsi varsa, gəliyim mən. Ümumiyyətlə, bizim Azərbaycana quzu kəsərəm belə deyək, Azərbaycanımızdan olma seçiyanda. Bizdə, məsəl üçün, oturursan, dostlaşdan, məsələn, çörək yiyirsən, biri durmasın, qabağa hesabı verir, bir gün biri verir, bir gün belə... Məsələn, yəni o qaynanıya gətirəmizsən. Məsələn, bəzi ölkələrdə var ki, otururlar, məsələn, iki dənə dost Rusiyada, iki dənə dost yolla gedirlər. Gəl, məsələn, oğlanla qızdır, yan bayan gedirlər bir yerdə. Oğlan tükürüz pulunu verir, tükürüz qızın pulunu vermir. Məsələn, avtobusda da, ya bizə... Ha, var elə. Yoxsa çörək yiyirlər, çağırır rafçantı, bu görə-görə mənim hesabı nə qədə eləyir. Bir yerdə çörək, öz pulunu verir, bu da adı qəbul olur, belə bir şey yoxdur bu. Bizdə belə şeylər ayıbda xeyir, bizdə belə oğlanın yanında qız hesab versin və yaxud da ki, bir yerdə otursun çörək yiyəsən, mənə hesabımı verir, elə şey olur. Onlarda da o qaynana da elə o qayda qalınan gedir də çağırır. Bəzi ölkələr var ki, deyir ki, əgər restoranda qızın oğlan oturur çörək yiyirsə, otur kim verməlidir? Deyir, kim qona veribsə, o verməlidir. Hə, gələ, görsən. Amma qaynana dələ, gəlib iş göbdür, mənə pulumu ver də. Yəqin indi sabahları bunlar indi qaynana evə qonaq çağırlar. Bəlkə gəlin də, gəlin də. Gəlin də daxil. Yox, heç çağırırlar indi anasını qonaq, anasını qonaq çağırırlar, bir dənə süpür açırlar. Duranda dillər arvadakı 500 dollar. Şöna, ona cavabı. Yediyin yeməyi budur. 500 dollarını zəmin etməzəmizdə. Gəlmişsən də, evimizdə qonaq yiyib, yeməyi yiyizəm. Ana da desin Əhindi qıdramatikləşdirmədən mənim yaxşı da istəmədən dəyidə. Da da sən mənim, elə sən mənim zibləsən. Bir doğum doğum da indi də, indi doğum yardı. Doğma yardı, doğum yardı. Qalma qaldı Dilarə Kazımovadan yeni attım. Həmən görmüşəm o videonu. Yarı çılpaq düşür şəhərin ortasına başlayıq edməyə. Kim? Dilarə Kazımova. Dəm, dəm, dəm olmuşam, nə edeyim. İtalyadadır mən biləyəm. İçimdə bir his var, olacaq qalma qal. Olsun da. Dəlidir də, elə bir ki, reklam şeyin, sloganın adı orada dəlidir. Dəli. Fəhlə kimi yatdı, biznesmen kimi oyandı. Burada oxuyur, burada oxuyur, İtalyada gəzir. Təbii ki, burada gəzə bilməzdir. Burada belənsin, ooo. Burada da gəzə bilərdi, şəhərdə yoxdur, şəhərdə yox. Orada da şəhərdə gəzirdə, mənim qardaşım. Cəmaatın içindən bu bələnsinə. Klip kimi bir şeydir. Belə bağlanıb da, bura bağlanıb, ora bağlanıb. Təbii ki,
Bıbıbırdan belə yoxdur. Bıbıbırdan, o şey ne deyilir, rəhmət yazıq. Deyiş, mən xoşum gəlmədi. Orada da. Bıbıbırdan belə yoxdur. Nə desin var? Orada da belə baxırlar, ha. Biz, tək bizdə kimdir ki? Amma tək bizdə bax, orada da baxırlar. Heç istəmərəm ki, bizdə o da baxmışam. Gəlib çatırlar. Baxırlar, belə tam baxın. Mən məsəlçün, bir şey deyim də, bizdə bax belə baxarlar, ha. Allah, biraz da artıq. Hə. Ooo, və bizdə bir dən atmosfer yananır, o gəzə bilməzdir. Amma o, təbii ki, o mən belə başa düşürəm ki, belə deyir, çimərli bir paltardadır, çimərli paltarındadır. Sadəcə o rezonans doğursun. Hətta şəhərdə çimərli paltarın artıq... Hə, ajataş doğursun deyənə belənsinə bağlanıb və dəli yazılıb. Və sonra bir xəbər qoyub ki, məsəl üçün bir söz qoyub ki, içimdə bir his var ki, bu yeni bir şey çıxacaq da. O içimə atıyor aşk. İçindən çıxacaq o isim. İçimə atıyor aşk. İçimə atıyor aşk. Deməli, mən bu günləri daha bir video görmüşəm. Bu xaricdə başım doğrudan da belə şeyləri çox önəmsəmirlər. Makron gəzir. İki dənə də belə deyək, can güdəni arxasında. Telefon əlində belə gedir. Bir çox oğlu çox salam vermir ona. Yor, yoran təmizləyirlər də. Allah haqqı vicdanə dör ki, belə deyə, ölkə başçısıdır, nə bilim ki, heç belə, bu da belə telefonla, belə böyük ki, valla billahim mən yolda gedəndə ən azından iki nəfərdən biri deyir ki, ha, mən siməyə xəbərdə görmüşəm, və yaxud, ah, Taş TV, və yaxud, Mehman Əhmətdir, Rüfət Nox, amma bu yola çıxa bilər, Çarqovda, DJ ilə neyiniz ənə, Mehman çıxa bilərsən. Erdoğan, bir də bir an başçısı görüşürlər, Erdoğan soruşur ki, Putin'dən, Maşın Branirovunludur. Putin deyir ki, yox, ərazi Branirovunludur. Hə, görsə. Deməli, bir nəfər qəhvə hazırlamaq istəyir. Nə deyim? Argentinada qəhvə. Kofi! Sən də ki, nə elədir? Argentinada. Deməli, Argentinada qəhvə hazırlamaq istəyir. Qardaş ocaqda eləyir, indi qəhvədə. Birdən-birdən külək olduğundan... Dağılıb. Külək olsam... Qəhvələri ətrafıma yayarsam mı? O vaxt gedib düşüb şeyə, belə deyək də, onun adı nədir, samanlığa. Hindi bilsiniz nədir? Şəhəri köçürdürlər. Bütün şəhər yanır. Niyə? Nə bilim. Kof, qaqaş kof etsin deyə. Bir dənə kof görə, bu qana qalmışıq bir. Şəhəri köçürdürlər, qaqaşı tutublar, eləyiblər. Ya, neyin, valla mən kofi... Ətəqə mən kofi düzəltirdim. Şəhərin bir tərəfi gedir. Yəni, düz deyə, söhbət o meşəlikdən gedir. Haradadır, orada. Argentinada... Messi-nin azıq nə eləyir? Villa Cordoba-da ayaqətində. Messi-nin azıq nə eləyir? Messi-nin azıqına. Villa Carlos şəhəri yaxınlığında baş verib. Yanğın söndürənlər diyanmadan su ilə dağıdırlar oraları. Qeyd olunur ki, oktyabrın 9-unda Oktyabrın 9-unda 27 yaşlı yerli sakin otda qəhvə pişirərkən baş verib. O yerlilər, o yerlilər. Rayondan gələnlər onlardan yaxşıdır. Ola bilirlər ki, harada özünü necə aparmağa yaxşıdır. Bu yerlilərə eləməyin də. Hə, meyxəbər davam eləyir. Mehman Əhmətli, təzə qafiyyəmiz varmı? Var. Onda başlayaq. Sənin tazə xəbərdən xəbərin var. Sənin tazə xəbərdən xəbərin var. Sənin tazə xəbərdən xəbərin var. Nələr olubdu, nələrdən xəbərin var. Sənin tazə xəbərdən xəbərin var. Sənin tazə xəbərdən xəbərin var. Sənin tazə xəbərdən xəbərin var. Ölümü yığışdıran İspan alimi. Ölümü yığışdıran İspan alimi. Meduza göstərir, edir təqdimi, yaşayacaq ölməyən insan kimi. Bu ağılsız bəşərdən xəbərin var, bu ağılsız bəşərdən xəbərin var. Sənin tazə xəbərdən xəbərin var. Mən də öz sənətmə inandırıblar, bəkkədən insanı diyandırıblar. Qəhvə hazırlayıblar, yandırıblar. Sən yanan şəhərdən xəbərin var. Sənin yanan şəhərdən xəbərin var. İndi tazə xəbərdən xəbərin var. İndi tazə xəbərdən xəbərin var. İndi tazə xəbərdən xəbərin var. Sən dediğin işdə mağam da vardı. Həyat davam eləyir, davam da vardı.
Hələ sabun yiyən adam da vardı. Köpüklənən içərdən xəbərim var. Köpüklənir içərdən xəbərim var. Sənin tazə xəbərdən xəbərim var. Sənin tazə xəbərdən xəbərim var. Sənin tazə xəbərdən xəbərim var. Şair o deyə, şair o deyə, dinəndə pirkol deyir. Şair o deyə, dinəndə pirkol deyir. Özü nasıbdır, sənətdə yol deyir. Ana incidiblər indi pul deyir. Ana incidiblər deyənə pul deyir. Gör insanı dəyərdən xəbərim var. Gör insanı dəyərdən xəbərim var. Əzizlərim, biz sizinlə sağollaşırıq. Meyxana qədə sağollaşıram sizinlə. Meyxəbərdən ayrılmıyor. Ümumiyyətlə ayrılmıyor. Ümumiyyətlə ayrılmıyor. Sağ olun qardaşlar, var olun. Allah sizi var eləsin. Özünüzdən müğayət olun.